Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Sizi salamlayıram. Bugün mən sizə Sabunçu rayonu Zabrat bir qəsəbəsində 2-ci Araz marketin yaxınlığında prestijli yerində Araz market supermarketin düz yanında yoldan demə 50 metr məsafəsində yerləşən 3 otorpaq sahəsində özünə tikilmiş gözəl bir evi sizə təqdim edirəm. Mərkəzi kanalizasiya sistemi daimidir. 2 evdir bir həyətdə. Yəni yaşlılarınız varsa burada yaşaya bilər və siz də orada yaşaya bilərsiniz. Həyətində bu cür gördüyünüz kimi fırını var və manqalı var. Əl üz yumaq üçün yeri var. Suyu, qazı, işığı daimidir. Və həyətində belə bir sanitar qovşağı yerləşir. Aksuarları quraşdırılıb işləyə vəziyyətdədir. 3 sotun içərisindədir. Navesli evdir. Keçək evin çəsini sizə göstərim. Giriş və belə yataq otağıdır. Ölçüləri normaldır. Dairəvi qoşuldaşla tikilib və evin mətbəxidir bu cür. Mətbəx mebili də qoyulub. Super təmirlidir, geri yaşadı. Yaxınlığında Rus sektoru 81 nömrəli məktəb, 192 nömrəli məktəb yerləşir. Yola çox yaxındır. Sanitar qovşağı yerləşir. Aksuarlarda quraşdırılıb işləyə vəziyyətdədir. Və keçir evin digər otaqlarını sizə təqdim edin. Kommunal xətlər çəkilib. Hal-hazırda özləri yaşayırlar. Xeyri üçün, yəni satılır. 3 taş kürsü də tikilib. Keçirik, demək, belə bir otaq burada yerləşir. Remonsuzdur, amma siz gələcəkdə istəsəz özü üçün bura studiya mətbəxdə eləyə bilərsiniz və yaxud da qladovka kimi də istifadə edə bilərsiniz. Şəraitli evdir, yola çox yaxındır. Gördüyünüz kimi balkondur. Qonşuları da normal qonşulardır. Keçir evin içərisinə. Bu cür holdur. Sağda yataq otağıdır. Qapıları Avropa qapılarıdır. Telefon, internet və s. yerləşir. Qonaq otağıdır bu cür. Yəni, qiymətindən asılıdır. Əşyaları qala da bilər, qalmaya da bilər. Qiymət 130 mindir. Sənət kupçadır. Real alıcıya indirim olacaq. Qonaq otağından keçirik. Belə gördüyünüz kimi sağda mətbəx yerləşir bu cür. İki tərəfli yığılıb, qalır. Əl üz yumaq üçün yeri var. Və sanitar qovşağı yerləşir. Təcili satılır, qiymət 130 min. Super təmirli evdir, hər bir şeyə yaxındır. Yəni, bildiyiniz kimi, bilməyənlər üçün də deyirəm, burada torpağın qiyməti 30 min manatdır. Bilənlər də bilir ki, Araz marketin yanında heç torpaq yoxdur satışda. Olanda da qiymətləri sotu elə 30 mindir. Təcili satılır, real alıcıma indirim olunacaq. Səhifəmizi izləyib videolarımızı bəyəndiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Təcili satılır.